Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Gəncliyin Səsi Musiqi Festivalı çərçivəsində Azərbaycan Dövlət Akademik Filarmoniyasının Gənclərə Dəstək layihəsinin iştirakçılarının konsertinə başlayırıq. Andri Vietan, Tarantella, solist Sure Rüfet, müşayiət edir Svetlana Əhmədova.
Ernesto Curtis, Noctis Cordardime, Salist Teymur Kazımov, müşahid edir İlare Kerimova. Oh.
Qarayev, Don Kixote simfonik qravürlərindən Səyahət, Salist Həmidə Adilova, müşahidə edir Cəmalə Abidinzadə.
Tofiq Quliyev, Qayxalı, Salist Nəriman Məsimov. Thank you.
Cənnətim Qarabağ sözləri Rafiq Zəkanındır. Salist Ələkbərova Rübabə. Müşahid edirlər Tarda Fərid Atazadə, Kamançada Fərruh Aşıqlı, Nağarada Elsəvər Xudatov.
Thank you.
Sergey Rahmaninov, etüd şəkil nömrə 1, opus 39, solist Nərminə İsmailova. Sevgi valsı, solist Humay Hacızadə, müşayiət edir Cəmalə Abdinzadə. Thank you.
Əli Baba Məmmədov, Azərbaycanı. Sözləri Rasim Kərimlinindir. Salist Nərgiz Cabbarova. Müşahidə edirlər. Tarda Fərid Atazadə, Kamançada Fərruh Haşımlı, Navarada Elsəvər Xudatov. Söhbət